Ve Hamsalan ana o kızı evinden babasından kaskın düşmüş bir kalbi yaralı anadır. Oğlu vefat etmiş bir evde yaşayır. Oğlunun kirladı yanıp küle dönür. Hem demeyim o ki Hasan ola Hamsalan ana çok dertli anadır. Bakanımıza müracaat verdi. Dedi derdin döydü. Yalvardı ki gelin beni ışıklandırın. Herkes hesini Mehriban Hanım içti. Herkes reset içti. Hanım buyurun. Özünüzü təqdim edin. Mən Həsənova Xansənəm Şəməli qızı, 68 yaşım var. Sinəsi çalın çarpız dağılı bir anayam. Mənim 2015-ci ildə DSK-nın həyətində 5 uşağı saxlayıb gül kimi döyüş nöqtəsindən gətirdiyim bir anda Bakıda, taxta evdə 37 yaşlı oğlum, 2 dənə az yaşlı oğlan uşağı nəvələrim, 4 yaşında bir oğlum, nəvəm, 5 yaşında bir nəvəm yanaraq kül olub öldülər. Mən sinəsi bir dağlı anayam. Yerdə qalan balalarımı da imkansız vəziyyətdə yaşayıb saxlamışam. Çox əziyyətlər çəkmişəm. Axırıncı evladım Hacıyev Naik Siyavuş oğlu mənim yanıma gələndə narkobiznesin işçilərindən Azər müəllim deyilən bir uzun bir şəxs, qrajdanlı paltardar, gəlib mənim günəqədimə soxuldular. 2022-ci ilin 19-u fevralda mən də oğlumun ölümünə ilinə hazırlaşdığım bir vaxtda gəldilər, dedilər nə var satışda, nə var yeməkdə. Mən də dedim qutab pişirmişəm, kətə pişirmişəm, budur, odur. Oğlum da təndirin qırağında kətə yediyi yerdə qoluna qandalı vurdular, soxdular maşına, məni də döydülər, əlimdən telefonumu aldılar ki, kimə zəng eləyirsən, mən heç kəsə zəng eləmirdim. Sadəcə uşaqlarıma demək istəyirəm ki, yəni belə bir vəziyyət var. Telefonu əlimdən aldılar. Oğlumu maşına basıb apardılar. Azər müəllim gəldi, qapıdan girdi. Dedi, hanı bu Naiqi hara aparmışsınız, niyə aparmışsınız? Onlar da dedi ki, bu DSK-nın həyətinə gətiriblər. Binəqədidən gətiriblər bura. Evini araq-varaq elədilər. Yoldaşının, üzr istəyirəm, bütün paltararına qədər hər şeyi axtardılar. Heç nə tapa bilmədilər. Elman Çəmənli, Ağdam rayonunun Çəmənli kəndindən Elman adında bir şəxs də mənim yanımda idi. Dedi ki, onlara zəng elədi ki, hardasınız? Bunlar da nə dedilər bilmədim. Soruşdu ki, kəllədir, paçadır. Onlar da nə cavab verdilərsə, dedi ki, ay balam, yoxdursa heç nə buraxın çıxsın, getsin, biz də gedək evimizə, işimizə. Mən də ağlayırdım həmən vaxt. Qaytarlar Naiqi gətdilər, təzədən soxdular o evə. Möhkəmcə Naiqi döydülər. Videosu da var, təqdim etmişəm jurnalistlərimə. O videoda Naiqin çığırsa Allahın yanına qalxır. Məni 3 dəfə, 4 dəfə şapalaqla vurub yerə yıxırlar. Bunlar hamısı öz qaydasında. Mən prezidentimiz İlham Əliyevdən, gözəl xanımımız Mehriban Əliyevadan, vilayət Eyvazovdan, qabaqlarında baş əyirəm. Onlar mənim xalqımın qeyrətli evlatlarıdır. Onlara canım qurban olsun. Çox xahiş edirəm. Neçə il, bir il keçəndən sonra mən oğlumu buradan götürüb apardım Ağdama. Biraz orada baxdım, cavandı, gəncdi, baxa bilmədim. 2 az yaşlı evladı vardı, yoldaşı vardı. Yenə qayıtdı, gəldi qardaşının bu yanmış evində ev salıbdı. Oturduq burada, oturdular burada. Mən oğlumu, gəlinimi, nəvələrimi götürüb Ağdama getmişdim. 2023-cü ilin 25-i iyulunda gəlib oğlumu evdə tək tutublar. Başınıza dönüm. Evdə kamera ola ola. Kameranı stolun üstündən götürüb itiriblər. Yoxdur kamera fakt. Mənim oğlumun da qollarını qandalayıb, aparıb biz narkobiznesin həyətində döyüblər. Həmin o elmanı da elə şahid kimi yazmışlar. Gəldi məhkəmədə heç cürə cavab verə bilmədi düzəməlli. Naiqi həmin o elmanın vasitəsi ilə qaytarıb gətirib evinə. 40 kilo narkotiki yığıb evinə çəkiblər ki, narkotik çəkəndi, həm də satandı. Mənim oğlum çəkirdisə də, yanın satan deyil, xahiş eləyirəm buna diqqətli yanaşın. Qurban olum sizə, başınıza dönüm. Allaha xatir bunu düzgün araşdırın, düzgün baxın. Mənim oğlumun evində 40 kilo çəki olsaydı, mənim oğlum həmin ərəfələrdən məndən hər dəqiqə pul istəyib, 10 manat, 5 manat, gedib kötman vurub mən Ağdamın sahələrində oğluma 68 yaşında ana 16 manata işləyib, hər gün mən oğluma pul atmışam ki, oğlum siqaret pul eləsin, pis işlərlə məşğul olmasın. Xalasına zəng eləmişəm, oğlum acdır, ona çörək apar, oğlum acdır, ona yemək apar. Həmin momentdə gəlib oğlumu evdə tutublar, qollarını qandalayıblar, aparıb döyüb boynuna qoyublar. Əgər boynunu almasan arvadını, ananı gətirəcək yanına. Oğlum da məcbur olub onların dediyinə qol çəkib, qaytarıb gətirib evinə qoyub, həmin o çəkini də evə yığıb, uşağımı yüklüyüb, bir ildir salıblar uşağımı
həbsxanaya, Kürdəxana həbsxanasındadır. Mən hər həftə gedirəm, ağlayır, özünü öldürür ki, ana, mənim bu işdən xəbərim olsa, sən yaşlanama mən əziyyət vermərəm, gedib boynuma alaram ki, mən eləmişəm. Qoy mənə 10 il iş versinlər, gedim cəzamı çəkim. Amma oğlum deyir, ana, qardaşımın o yaralı yandığı bədənə haqqı, atamın o ikinci qrup Qarabağ əlli atasının görünən içir ki, mənim ana, o çəkidən xəbərim yoxdur. Ana, xəbərim olsa boynuma alaram, deyərim, qoy tutsunlar məni. Amma xəbərim yoxdur, ana, onlar məni yühlüyüblər. Çox xahiş edirəm sizdən. Buna düzgün baxın, düzgün nəticə verin. Mən demirəm, iş versinlər, amma narkobaran kimi, yol çəkən kimi versinlər. Çox xahiş edirəm sizdən. Bir ana kimi, mənim ümid yerimdir, mənim bağlarım yanım ölüm. Mənə kömək edin, mənə arxa dayaq olun. Ay, elimin qeyrətli oğulları, elimin qeyrətli müsəlmanları, çox xahiş edirəm sizdən. O yuxarıda oturan vəzifəli şəxslərdən xahiş edirəm. Mən bunu Daxili İşlər Nazirliyinə də verdim o videomu. Mən Fadil Əsgərova da göndərdim o videonu, ancaq mənə toxtadıcı bir şey vermədilər, bir qədər vermədilər, məni toxtatmadılar ki, ay ana, arxandayıq, qorxma. Sənəm xanım, o videonu izləmişik, onlar kimdilər gəlib sizi döydülər, hansı qurumun işçiləri idi? Narko biznesin işçiləri idi, qrajdanlı formada gəlmişdilər, gözəl xanım. Aslarım bilirsiniz. Mən bir Azər müəllimin adını bilirəm, bir də Elman müəllimin, Ağdamlı Çəmənli, Ağdamın Çəmənli kəndindən Elman müəllimin adını bilirəm, o da gəlib məhkəmədə iştirak elədi, nala muxa vurdu, vəkillər verdiyi suala düzgün cavab vermədi, çöldə də məni tutdum, onu ki, niyə yalan danışırsınız, mənim oğlumun o şeydən xəbəri yoxdur, bana dedi ki, nömrəmi götürdü ki, gələcəm, danışırım, amma gəlmədi, mənə aldatdı. Amma siz əl qaldıranlar işdən uzaqlaşdırıb, bunun sözü rəhbəriyə təşəkkür edirik. Təşəkkür edirəm, mən də çox təşəkkür edirəm, eşitmişəm, prokuror köməkçisi mənə xəbər elədi ki, sənin oğlunun cəzasından pis cəza ilə səni vuranı işdən atıblar bayraq. Çox sağ olun, minnətdaram sizə. Allah bir daha o zaman təşəkkür edilməzlər. Buradan bir daha da təşəkkür edirəm. Hacıyev Naiqin hal-hazırda ağır cinayətlər məhkəmə prosesi keçirilir. Bəli. Növbəti məhkəmə prosesi ayın 7 avqustda. Elə deyək, 7 avqustdadır. Bəli. Siz də deyirsiniz ki, oğlumu istifadəçi kimi cəzalandırır. Bəli. Nədim, bax bu evində, bu balaca evində 40 kilo narkotik ola bilməz. Hardan idi o? Kim vermişdi mənim oğlumun pulu olmuyorum ya? Hardan idi o 40 kilo 5? Onun mənə videomu evdən kameramı götürüb itiriblər. Xanım qurban olum sənə. Çöldə, içərdə, 4 yerdə çəkən o yerlər qalıbdı. Stolun üstündəki o fırlanan çəkiləni yox eləyiblər, evdən götürüb itiriblər. Biz də deyirik, oğlum da tələb eləyir, amma çıxartmırlar ortalığa, yoxdur. Vermirlər ki, görək, mən də deyirəm, sübut eləsinlər. Həmin o kameramı çıxartsınlar ortalığa. Sübut eləsinlər ki, həqiqətən oğlum onu 40 kilonu bunlardan qabaq yığıb evdə olubdu. Bunu mənə bir ana kimi xahiş edirəm, sübut eləsinlər. Bundan sonra nə tədbirlər eləsinlər. Sizin həyat yoldaşınız dərzi olur. Bəli, Qarabağ 50 idi, ikinci qrup Qarabağ 50 idi. Şirin Mirzəyevin batalyonunda döyüşmüşdü. Nə qədər yaralı meyitlər daşımışdı. Bəli. Onlar onun şəkillərini gətirə bilərsiniz. Bəli, bəli, buyurun. Həmət olmasa. Bizim eşitdiyimizə görə Qarabağ qazısı olur həyat yoldaşınız. Zəhmət olmasa, dəyərli izləyicilər, biz hal-hazırda Həsənova Xansənəm xanımın evindəyik. Həyat yoldaşı, ad soyadındır? Hacıyev Siyavuş Sultanoğlu. Birinci Qarabağ. Bəli, qardaşı da itkin düşüb, kitaba düşüb. Hacıyev Namiq Sultanoğlu. İtkin düşüb, heç nə əti, nə qanı, nə canı, nə cəsəti tapılmayıbdır. Yoxa çıxıbdır. Naiq də bu kişinin oğludur. Bəli, Naiq də Hacıyev, Siyavuş Sultanoğlunun evladıdır. Bir daha müraciətinizi eləyin xanım. Bir İki daha, bir az yaşlı kimi. Evladı var. İki az yaşlı evladı var. Cavan həyat yoldaşı var. Cavan gəlin kətçi qızıdır. Baş aşağı xanımdır. 10 ildə evimin gəlinidir. Onun yanında utanıram. Üzünə baxa bilmirəm. Mənim pensiyam məni qane etmir. Ancaq pensiyamı balamın yolunda daşıyıram. Siqaretini aparıram, yeməyini aparıram. Xəstədir. O inanırsınız xanım. And olsun Allaha.
Onu əskəriyə də aparmırlar, öz də tənənnasız aparmırlar. Neçənci qrup xəstədir oğlum? Valla o vaxt ikinci qrup vermişlər, mən ağılsızlıq elədim düzdür o vaxtı, mən ona pensiyadan kəsdimədim, ağlım kəsmədi. Amma onun kəllə-beyin travması var, ürək qulaqçıqlarının sallanması var, onlar hamısı faktla olubdu, faktla o əskəriyə getməyibdi. Həqiqətən tənənnasız onu saxlayıblar, Allahımıza and olsun, bir Allah şahiddir. Hal-hazırda Kürdəxanında həbs cəzasında. Bəli, indi də döyəndə dişləri qırılıbdır, dişi ağzında durmur, yapışdırıcı aparıram, yapışdıra bilmir, iki yerdə bölünübdür. Çox xahiş edirəm ki, onu gətsinlər bir sançasına mı deyim, nə bilim, deyir, sentral var, yer var, ora gətsinlər. Bəs bir ildə orada yatır malcəsiz, dişi... Harada döyüblər, deyirsin xanım onu? Həmin o axırıncı dəfə tutanda da bəlkə orada döyüb, çin qırıblar, qurban olunsa. Harada döyüblər onu, hansı narkobiznesin, bölmədə? Narkobiznesin həyətində aparıb, soxublar orada, döyüblər, sonra da oradan boynuna qoyub, qaytarıb, gətirib evə salıb, o 40 kilo 5-i ona yüklüyüblər, qurban olunsa. Allahıma agahdır bu, Allahım bilir yaxşısın. Xan Sənəm xanım, sizə səbir arzulayıram. Çox sağ olun. Buradan yəqin ki, kanallarımız vasitəsilə səsinizi eşidərlər. Xanım, siz bu məsələ ilə bağlı hansı nazirlərin qəbulündə olmuşsunuz? Hansı dövlət rəhbərlərinin qəbulündə? Canım qurban, mən baxın, Hacıyev adında adı yadımda qalmayıb. Xarici Daxili İşlər Nazirliyində Hacıyev familiyalı. Elşad müəllim. Elşad Hacıyevim. Bəli, bəli, bəli. Elşad Hacıyevim. Buradan Elşad Hacıyevə salam göndərir. Salam göndərirəm. Mən də çox sağ olsun. Onun nə günahı var ki, o da yazdı, prokuraturaya göndərdi ki, prokuratura nəsə bununla əlaqədar məlumat verəcək. Sadəcə mənim telefonuma bir qısa məlumat gəldi ki, araşdırıb sizə xəbər eləyəcək, ancaq heç bir xəbərdarlıq etmədilər. Bizim gözəl Daxili İşlər Nazirimiz var. Yalnız Elşad Hacıyevlə görüşmüşsünüz. Bəli, bu məsələ ilə bağlı. Başqa qərarlarda qəbullar olmuşsunuz? Başqa getdim prokuraturanın həmin prokurorluğu. O prokurorluğun köməkçisi adını yazmışdım onun amma bilmirəm yadımda telefonum ev yox xanım siz danışın mənim telefonum zəhmət olmasa adını yazmışam onun bala onun da adını yazmışam familiyasını yazmışam adını yazmışam bizim gözəl dövlətimiz var bəli. Dövlətimizin gözəl orqanları var bəli Buradan səsinizi eşidərlər. Narahat olmayın. İnşallah. İnşallah. Qanun nədir, cəza nədir, onunla da həll eləyərlər. Anasınız, qəlbi sınıq anasınız. Yəqin ki, səsinizə səs verərlər. İnşallah. Allah böyükdür. Mən Allahımdan çox razıyam. Buradan da xahiş eləyərik ki, oğlunuzu müalicəyə göndərsinlər. Allah köməyiniz olsun. Mənim gücüm çatmır, qurban olumsa. Mənim pulum yoxdur, Allahıma and olsun. Oğlum qazanıb verməyib, uşaqlarım yoldaşımdan qalmayıb. Özüm sadəcə 400 man pensiya alıram, gəlin işləmir, 2 yaşlı balası var. Çox xahiş edirəm orqanlarımızdan, böyük nümayəndələrimizdən, yuxarıda oturan təşkilatlarımızdan. Mənim uşağıma köməkli yetsinlər, mənim uşağım malicə olunsun, dişləri orada gedibdi, orada içərdə deyibdi ki, dişim, valla pul istəyiblər, mənim elə pulum yoxdur, verəm onu düzəltdirəm. Amma yəqin ki, o sentralniyə gəlsə, orada yəqin ki, pulsuz düzəldərlər, kömək eləyərlər, yəni... Nə bilim valla, mən gücüm çatmır mənim ona nəsələmək. Mərkəzi tibb müəssisəsindən gəlməsini istəyirsiniz? Bəli, bəli, sentral var, sentral deyilən yer var. Tibb müəssisəsindən həmin qurumun rəhbəri ilə müraciət eləyin. Eləmişəm, qurban olum sana. Efir vasitəsilə deyirəm. Efir vasitəsilə, nədir oranın adı, Kürdəxanın çox gözəl bir insandı. Elnur İsmailova təşəkkür eləyirəm, çox gözəl bir insandı. Ona çox böyük dərin hörmətim var. Allah ona can sağlığı versin. Orada çox qanun qayda yaradıb. Heç kəs, mən bir ildə orada mən bir manat harasa verib uşağımla görüşməmişəm. Məni görüşməyə də kömək eləyib 5-10 dəqiqə də olsa. Danışmağımı da danışmışam. Qurban olum sizə. Çox gözəl nümayəndələr, bax, elə yerli-yerli, yataqlı insanları qoyun dövlət başına ki, onlar sizə kömək olsunlar. İlham Əliyev, xahiş edirəm sizdən. Gözəl prezidentim, sənə canım fəda olsun. Mehriban xanım, gözəl xanımlarımızın xanımı. Allah sənə can sağlığı versin. Allah ailəni, bağlarını can dolusu, xeyir dolusu versin sənə. Qurban olum sənə. Mənə çox sizin köməyiniz lazımdır. Mən sizdən çox kömək gözləyirəm ki, mənim o balamı şərriyib, helə o şərindən soxmasınlar. Mənim 68 yaşım var, mənim nə ömrüm qalıbdır ki, mən oğlumun neçə illərdə alınca sürünəm, oturmələrə gedəm. Sizdən çox xahiş edirəm.
Çox xahiş edirəm. 2-ci qrup Qarabağ 50 Hacıyev Siyavr Sultanoğlu xatirinə. 37 yaşında yanan balamın xatirinə. 2 az yaşlı körpəsinin xatirinə. Sinəsi çalın çarpaz dağlı bir anayam. Mənə kömək edin. Mənim balamın orada az işinə versinlər. Demirəm verməsinlər. Amma çəkən kimi, istifadəçi kimi versinlər, razıyam. Allah bu xanımdan da, məni bu gəlib işıqlandıranlardan da Allah dünyalara qədər razı olsun. Minnətdaram, təşəkkür edirəm. Hər kəs bu yola qol qoymur. Amma onlar ki, məni eşitdilər. Mənim bu sınıq qəlbimi ki, sındırmadılar. Allah onlara can sağlığı, evlatlarına can sağlığı versin. Özlərinə uzun ömür versin. Təşəkkür edirəm hamınıza. Gözəl mənim xalqım, elim. Mən xalqımdan çox razıyam. Xansənəm xanım, yəqin ki, səsinizi buradan eşidərlər. Dəyərli izləyicilərimiz, xahiş edirəm. Paylaşın, paylaşın ki, Xansənəm ananın səsinə səs verən olsun. Şəhlə İsmailova, mən sizə təşəkkür edirəm. Hər dəfə izləyirsiniz, paylaşırsınız. Sağ olun, minnətdaram. O prokuror